Salam. Bugünkü dərsimizdə öyrənəcəyimiz mövzu embedded questions yaxud embedded clausesdur. Nə deməkdir? Embedded sözünün mənası özü gizlənmiş gizli saxlı deməkdir. Yəni bu gizli suallar nəyə görə deyillər bunlara? Bir var ki, bir sual cümlələrini öyrənmişik, xüsusilə sual ümumi sual, yəni yes no, wh-tag question yaxud tail question. Bunları bilirsiniz. Embedded question tam olaraq da sual kimi deyil. Yəni cümlə içində bir sualdır. Ona görə də bunların adına embedded question deyillər ki, cümlənin bir parçasıdır. Nəqli cümlənin yaxud da sual cümləsinin içərinə yerləşmiş bir budaq cümlədən ibarət. Bil bir sual növüdür bu ona görə də bunun adına biz embedded question deyilir. Yəni başqa bir cümlənin içərisində olan cümlə, başqa bir cümlə içərisində gizlənmiş sual. Və biz bunu nə zaman istifadə edirik və düzlüş qaydası necədir cümlədə? Söz sırası necədir? Gəlin baxaq. Sometimes we want to use a question as part of another question or a statement. Bəzən biz bir sualı başqa bir sualın yaxud da bir fikrin bir hissəsi olaraq istifadə etmək istəyirik. This is called an embedded question. Elə buna da deyirlər embedded question. Yəni bir statement nədir? Bir fikirdir. Question özü də sual cümləsidir. Deməli, embedded questionlar özü həm sual cümləsinin tərkibində, həm də nəqli cümlənin tərkibində ola bilər. Birinci qayda. We can use embedded questions as part of other questions. This is sometimes called an indirect question and is often used to be polite. Ə deməli, deməli biz embedded questionu elə digər bir sual cümləsinin bir parçası olaraq da istifadə edə bilərik. This elə biz buna indirect question da deyə bilərik. Bunlar direct indirect speech-dən, complete the sentences mözusundan bildiyimiz qaydalardır. Məsələn, normal question. Normal sualda where is the station? dayanacaq hardadır? sual cümləsidir. Indirect questionda biz onu report edəndə məlumatı could you tell me where the station is. Bunlara həm indirect questionlar deyirik, yaxud da ki, baxın, bu invited question adlanır. Could you tell me where the station is? Sən mənə stadionun harda olduğunu deyə bilərsənmi? Burada artıq where is the station. Baxın, gördünüz kimi, normal sual cümləsində burada təbii ki, biz bilirik ki, sual cümləsində to be əvələ keçməlidir və ya is the station olmalıdır. Amma embedded questionda sual özü digər bir cümlənin tərkibi olduğu üçün onu artıq biz nəqli cümlə kimi keçirik. Baxın, where is the station deyə bilmirik. Artıq burada deyirik ki, where the station is. Çünki Could you tell me hissəsində biz onsuz da cümləni sual cümləsi kimi başlamışıq və sualımızı yaratmışıq. Artıq could you tell me sən mənə deyə bilərsənmi? Nəyi? Biz burada noun clause yaradırıq. Yəni nəyi deyə bilərsən? Tamamlıq budaq cümləsidir və bizim artıq yuxarıdakı sual cümləmiz tamamlıq budaq cümləsinə çevrildi. Budaq cümləsinə çevrildiyi üçün elə buna embedded clause da deyirlər. Çünki biz bunu sual cümləsidir. Əslində tərkibində suallıq var, amma cümlə içərisinə necə keçdi? belə formada keçdi və biz buna dedik embedded question yaxud embedded clause. İkinci qaydamız We can also use embedded questions as part of statement. Biz eləcədə bir fikrin bir parçası olaraq da embedded questionlardan istifadə edə bilərik. The embedded questions is a noun clause. Noun clause nədir? Noun clause mübtəda, xəbər və tamamlıq budaq cümləsinin ümumi adıdır. And can be used in in a similar way to a noun. Yəni bu zaman deyir ki, o noun clause da eynidir. Yəni cümlə ya mübtəda budaq cümləsi, ya tamamlıq budaq cümləsi, ya da xəbər budaq cümləsi olur. For example, we can use it as the subject or object of the main clause. Məsəl üçün deyir biz onu əsas cümlənin mübtədası yerində. Deməli clause-u, yəni bu sual cümləsini əsas cümləmizin mübtədası yaxud da tamamlığı yerində istifadə edə bilərik, çünki bu noun clause-a çevrilir. Gəlin baxaq nümunələrə. Normal questiondur. Bu bildiyimiz sual cümləsidir. Where does she work? O harada işləyir? Təbii ki, present simple-dadır. Ona görə də does she work? Auxiliary verb mübtədadan önə keçib, axı sual cümləsidir. Embedded question in a statement. In this a featurenin içərisində bu sualın içərisində idi. Yuxarıda deyirdik, "Could you tell me?" Sual içində sual idi. Burada isə statement içərisində embedded question var ki, "I don't know where she works." Mən bilmirəm. Baxın, biz baş cümləyə sual verib budağı tapırıq. Deyirəm, "I don't know." Mən bilmirəm, deyirik. Nəyi bilmirəm? Baxın, burdakı "where she works" olan hissə özü tamamlığın yerindədir. Ona görə də elə tamamlıq budaq cümləsidir. Yəni bu ifadə mən bilmirəm. Nəyi? onun harada işlədiyini və where does she work özü sual cümləsi idi, amma bizim bu cümldə artırdığımız bax biz buna deyirik embedded question, çünki artıq bu sual yox, bu nəyə çevrildi? Bu çevrildi oldu tamamlıq budaq cümləsi, tamamlığın yerində olan. Ümumiyyətlə budaq cümlə nədir ki? Hansı cümlə üzvü düşüb? Budaq cümlə onun yerinə keçirsə, həmin budaq cümlədir. Məsələn, I don't know deyə bilərəm ki, I don't know These people, mənbəvi sözləri tanımıram və yaxud da I don't know this place. Mən bu yeri bilmirəm, bu yeri tanımıram deyirəm, amma halsa bir üzvü atıram, sonra onun yerinə cümlə qoyuram. Deyirəm I don't know where she works. Mən bilmirəm nəyi? Onun harda işlədiyini. Deməli, burada normal sual cümləmiz, embedded questionumuz statement, yəni bir fikrin tərkibindədir və tamamlıq budaq cümləsidir. Budaq cümlədir. Və biz nə etdik? Burada I don't know where does she work desək təbii ki, yanlış olacaq. Çünki bu artıq sual cümləsi deyil. Yuxarıdakı sual cümləsidir. Biz burada bu dağ cümlənin tərkibində cümlə sırasını nəqli cümlədə olduğu kimi davam etməlik buna çox fikir veririk. Elə bu ə, complete the sentence mövsumdan əvvəl bildiyimiz mövzudur. Şagitlər də keçirlər bunu. Complete the sentence, cümlə tamamlama. Bilirik ki, auxiliary verb mübtədadan əvvələ keçməz. Köməkçi feillər, modallar mübtədadan əvvələ keçməz çünki cümlə nəqli cümlə strukturunda davam etməlidir. Sonra digər nümunə də var. Where does she work? O harada işləyir? And it comes to this: Where she works is very far. Burada isə mübtəda budaq cümləsinə çevrilib. Burada deyir də I don't know where she works. Burada da deyir: Where she works is very far. Onun işlədiyi yer çox uzaqdır. Mən baş cümləyə sual verib budağı tapıram axı. Deyirəm ki, çox uzaqdır. Nə çox uzaqdır və onun işlədiyi yer. Görürsünüzmü? Burda isə embedded clause, yəni bu clause özü gəlib mübtədanın yerinə keçib, yəni bu subject clausedur. Mübtəda bütöv cümləsidir və yuxarıdakı sual burada embedded question şəklində gəlib digər bir fikrin, digər bir nəqlic cümlənin içərisinə yerləşib. Amma əslində burada sual vermir. Where she works is very far. Onun işlədiyi yer çox uzaqdır for example i can say what you are talking about is a noun for me məsələn sənin nə haqqında danışdığın mənim üçün qeyri-müəyyəndir burada əslində mən what are you talking about deyə bilmərəm what you are deyirəm yəni cümləni nəqli cümlə sırası ilə davam etdiririk forming embedded questions embedded ə, sualların yaranma qaydaları və bax biz bu aşağıda göstərdiyimiz qaydalara əməl etməliyik. Bunları da əslində biz reported speech, direct indirect speech keçəndə hər birini öyrəndiyimiz qaydalardır. Öyrənirik ümumi suallar necə keçirilir, xüsusi suallar necə olur, əmr cümlələri, onlar artıq bilirsiz ki direct indirect speechdə qaydalar necədir? Bax həmin qaydalar elə bura da tətbiq olunur. Çünki biz müəllifin sözlərini olduğu kimi deyil də öz sözlərimizlə çatdıranda biz onda da elə nəqli cümlə formasında davam edirik. Ona ona görə də həm də indirect questionlar deyirlər. Və biz nə edirik? Birincisi, if there is a question word, we keep it. Əgər sual sözü varsa, biz onu saxlayırıq. Yadımıza salırıq direct indirect speech-də biz demişik ki, xüsusi suallar direct-dən indirect-ə çevriləndə when, what ola saxlanılır, where sual sözlərinə dəymirik sual sözü qalır. Sadəcə sual cümləsində o sual əvəzliyi idi. Amma növbəti bir cümləyə keçəndə bu dağ cümləni baş cümləyə bağlayır deyə orada artıq olur conjunctive pronoun, bağlayıcı əvəzlik olur. Yuxarıda sual əvəzliyi idi, burada bağlayıcı əvəzlikdir. Amma yenə də when, when qalır, what, what qalır. Yəni sual sözlərinə, bildiyiniz o wh sual sözlərinə dəymirik. Sual sözlərini saxlayırıq. İkinci qaydada if there is no question word we use if or whether. Əgər his personal sözü yoxdursa if-dən whether-dan istifadə edirik. Bunu da biz öyrənmişik ümumi sualların direktdən indirectə çevrilmə qaydasında ki, ə, məsəl üçün do you speak english? Sən ingilis dilində danışırsanmı? Orda deyə bilərsiniz ki, məsəl she asked me if i spoke english o məndən soruşurdu ki mə eğer mən ingiliscə danışırammı if də deyə bilərik that whether də deyə bilərik istifadə edirdik Sonra 3-cüdə we use normal sentences grammar so we don't need do does did. Biz yəni nəqli cümlə strukturundan istifadə etdiyimiz üçün mübtədaların önündə köməkçi fel olan do does did-ə ehtiyac yoxdur. İndi burada diqqətli olmalısınız, çünki bir var ki, do does did cümlədə notional or main verbdür, اساس feldir. For example, do your hair, saçını salıqə salmaq. Burada və yaxud da ki, have breakfast. Bu bilirsiniz ki, ifadələrin tərkibində do du have də əsas feldir. Bu heç. Bir də var ki, deyirəm you speak English və yaxud da ki, where do you live? Burada artıq sualın və inkarın yaranmasında iştirak edən köməkçi do-dan, das-dan, did-dən gedir ki, söhbət ehtiyac yoxdur. Çünki biz bu embedded clause-da, embedded questionlarda cümləni nəqli cümlə kimi davam etdirdiyimizə görə bizə burada artıq sual sözlərinə ehtiyacımız yoxdur. 4-cü qayda. We use normal sentence word order. Biz normal cümlə sırasından istifadə edirik. Yəni mübtəda sonra xəbər gələcək. Əksi yox ha. Əksi yox o deməkdir ki, xəbəri mübtədanın önünə keçirməyin. Bağacaqsınız testlərdə düzgün variantı seç, səhv variantı seç. E, görəcəksiniz ki, bəzən xəbər mübtədanın önünə keçib, o zaman qəbul etmirik onu. Çünki dəqiq cümlə sırasıyla davam etməliyik. Besides we use a full stop and not a question mark at the end of the sentences. Cümlələrin sonunda isə deyirik ki, nöqtədən istifadə edirik, sual işarəsindən yox. Here are some examples of verbs that we often use with embedded questions. Və gömülü suallarla istifadə edə ed biləcəyimiz bəzi nümunələr var burada. wonder, know, remember, be sure, find out, think about, forget because i wonder mən bilmək istəyirəm mənə maraqlıdır why she said that məsələn bu normal formada deyirəm ki o bunu niyə dedi biz why she said demərik sual cümləsində deyirik ki why did she say that o niyə bunu dedi amma embedded clause da artıq i wonder mənə maraqlıdır deyib başlayıramsa bu artıq clausedur budaq cümlədir nəqli cümlə kimi gəlmişə why she said that They don't know what they are doing. Sual sözünü saxlayırıq, gördünüz kimi what alır. Uh, they don't know onlar bilmirlər nəyi what they are doing. Amma burada olmaz ki what are they doing. Buna diqqət edəcəksiniz. We don't remember where is the house? Yox, biz belə götürürük where the house is. Sadəcə sual cümləsi olsa deyirik where is the house, ev hardadır. Amma embedded questionda, yəni bu indirect um, questionlarda bu artıq budaq cümlənin tərkibidir. Baxın, tamamlıq budaq cümləsidir biz xatırlamırıq deyirəm nəyi xatırlamırıq cümlə closeddur yəni nə qədər cümlə kimi davam edərək where the house is izi önə keçirmirik vəsait digər nümunələrdə də baxırsınız ki why i started she is going to cümlemis nə qədər cümlə kimi davam edir Subject questions mübtədaanın sualı yəni sual sözünün mübtədaanın yerində olduğu cümlələrə baxırıq. If you start with a subject question, əgər biz mübtədanın yerində, yəni sual sözü durursa, məsələn, Who loves Julia? Burada who özü, gördünüz ki, mübtədanın yerindədir sual sözü. Yaxud what happened? Nə baş verdi? Əgər cümləmiz sual sözü ilə başlayırsa, yəni mübtədanın yerində sual sözü yerləşirsə, you don't need to change the grammar. Much. O zaman belə də bir qrammatik dəyişganlığa ehtiyac yoxdur. Onsuz da elə söz sırası eyni ordakı kimi də qalacaq. because çünkü o ele fikirle aynıydı da who loves julie Yəni sizə nəyə görə biz burada böyük bir dəyişkənlik baş vermir, amma digər suallarda böyük bir dəyişkənlik baş verir. Çünki bu artıq bizim sual cümlələrindən bildiyimiz qaydadır. Osa bu embedded questionlar, indirect questiona complete the sentence elə bir qaydadır ki, artıq bu bəzi-bəz bir neçə öyrəndiyimiz mövzuların toplusudur. Biz o zaman sual cümlələrini yadımıza salırıq ki, bəli, burada qeyri-adi heç nə yoxdur. Çünki biz mübtədaya sual verəndə köməkçi feldən istifadə etmirdik. Mübtədaya sual verəndə mübtədanı götürürdük. Yerində whodu o vot tosa vot işlədəb cümləmiz olduğu kimi davam edirdi. Onsuz da biz cümldə əlavə bir inversiya baş vermirdi, nəsə önə keçmirdi. Sadəcə sual sözü cümlemiz olduğu kimi davam edirdi deyə. Ona görə də bu embedded clauselarda, yəni sual sözünün mübtədanın yerində işləndiyi cümlələrdə elə də böyük bir dəyişkənlik olmur. Amma biz mübtədaya deildə, mübtədanın təyin edisinə deildə, digər üzvlərə sual verdikdə artıq orada mütləq biz köməkçi feillərdən istifadə edirdik. O da keçirdi mübtədanın önünə. Amma biz embedded clause-larda həmin o köməkçi felləri qoymuruq mübtədanın önünə keçməyə çünki axı bizim cümləmiz nəqli cümlə kimi davam etməlidir. Ona görə də mübtədaya sual veriləndə elə də böyük bir dəyişgənlik baş vermir. Çünki onsuz da cümlə söz sırası eynidir. Sual sözü Who loves Julie? Julianı kim sevir? I don't know who loves Julie. Yuxarıda onsuz da köməkçi fel yox idi deyə dəyişgənlik baş verməyib. What happened? Nə baş verdi? We are trying to find out what happened. Biz nəyin baş verdiyini üzə çıxarmağa çalışırıq. Buradan da bəzi qısa qeydlərə baxaq. Birinci qeydimizdə yenə də so, inside statement, yəni embedded questionlar fikrin içərisində ya da B-dəki inside another question digər bir sualın içərisində ola bilər. İkincidə be careful, sadəcə bu diqqətli ol deyə durğu işarəsinə görə ki, əgər sual cümləsi deməli statement naqli cümlənin içərisindədirsə period, yəni nöqtə qoyulacaq. Amma sual sualın içərisindədirsə, o zaman sual işarəsindən istifadə edilə bilər. Do you know if that's our server? Yəni bu sırf dırğı şərələri ilə bağlı qaydadır. İkincisi də use embedded questions to express something you don't know. Biz embedded questionlardan istifadə edirik bilmədiyimiz bir şey üçün. Məsəl üçün why didn't he tip the mechanic I don't know why he didn't tip the mechanic. Yəni mən bilmirəm deyib bilmədiyimiz bir şeyi ə, vurğulayırıq. Ya da B-dəki kimi ask politely for information. Yəni nəzakətli qaydada biz məsləhət istəyə bilərik, informasiya ala bilərik. For example, can you tell me if the tip is included? Burada isə biz can you tell me bu özü də bir polite ə, request bildirir. Yəni nəzakətli şəkildə bir ə, sual vermək üçün istifadə olunur. Their embedded questions are more polite than direct questions. Direct questionlardan daha nəzakətli səslənir embedded questionlar. Çünki əvəlində biz digər bir nitq etiketlərindən də istifadə edirik. 3-cü qaydamız begin embedded yes no questions with if, whether, whether or not. Yəni yes no suallar, ki var ümumi suallar, onlar embedded question kimi, yəni cümlə tərkibinə keçəndə embedded clause şəklində olanda biz if-dən, whether-dən ya da ve və or not ıp-ıpmadığını ıb kimi deyirik. Yəni baxır özündən sonra nə fəil işlənir. Do you know if they deliver the pizza? Bilmirsən, onlar pizzanı çatdırıblarmı? Do you know whether they deliver? Yəni if də istifadə edə bilərik, whether də, yaxud da whether or not də deyə bilərik. Məsələn, onların pizzanı çatdırıb-çatdırmadığını bilirsənmi? deməkdir. Yəni bunların hamısı gördünüz ki, belə do you know bilirsənmi? nəyi? Tamamlıq budaq cümləsidir və burada clause özü tamamlığın yerindədir. Nəqli cümləsırasında da davam edib. Da did they deliver demir heç birində. They deliver. Begin embedded wh questions with a question word. Və biz sual sözləri ilə başlayırıq. Sual sözü varsa cümləmizdə axı biz onu atmırıq. Məsələn, "Many tourists wonder how much to tip their restaurant server." How much sual sözüdür. Sual sözünü saxlamaqla biz embedded clauseumuzu yaradırıq, çünki sual sözlərini atmırıq cümlədə. 4-cü qaydamızda baxaq görək nə deyir. <coughs> söz sırasıdır. Ən ə, yəni həssas nöqtəsi elə budur ki, söz sırasında cümlədə fikir veririk. Yəni xəbər mübtədanın önünə keçməməlidir. Yes no-da, yes no questionlarda if-dən, vezə-dən istifadə edirik və ə, is it yox it is şəklində, yəni nəqli cümlə kimi davam edirik. B də deyir ki, embedded wh questions about the predicate usually the last part of the sentence. <coughs> and wh go dey embedded uh, wh questions about the pretty yani xəbər ə, xəbərlə bağlı olan o wh questionlar why did they order the pizza onlar niyə pizza sifariş verdilər cümləsinə baxırıq i wonder why they ordered pizza elə yenə də nəqli cümlə formasında davam edir yani burada artıq bizə deyir ki ə, köməkçi feildən istifadə olunur sual cümləsində did they order does she speak amma biz ə, embedded question şəklində həmin o auxiliary verb-ləri atırıq çünki bizə sual cümləsi lazım deyil deyə köməkçi felə də ehtiyacı yoxdur. Köməkçi felilər də burada sualın yaranmasında iştirak edir. Did they order olur they ordered şəklində istifadə edirik də and wh questions about the subject e, biz də bunu bildik ki əgər wh questionlar elə mübtədanın yerindədirsə elə də böyük bir dəyişkənlik baş vermir who ordered pizza i cannot remember who ordered the pizza çünki onu da mübtədaya sual verəndə elə də böyük bir dəyişkənlik olunmur be careful if it's a direct question about the subject has the form question word be now then indirect question has the form question word noun be Ə burada deyir ki, what who is our waiter? Bizim garsonumuz, ofisantımız kimdir? Do you know who uh, do you know who our waiter is? Do you know? Sən bilirsənmi who our waiter is? Kimdir bizim garsonumuz? Not do you know who is our waiter? Düzdür, bəzi kitablarda bu da qəbul edilir. O Uruzmus həyənin vesaytində idi, səhv etmirəmsə, orada da bir qayda var idi ki, məsələn, mübtədanın yerindədirsə who dan what Mübtədanın yerindədirsə who ilə would və xəbərimiz to bedirsə, o zaman mübtəda plus to be olanda iki variantda da yəni görə bilərsiniz. İngislərlər ikisini də istifadə edirlər. Do you know who our waiter is ya da who is our waiter? Amma testlərdə qarşımıza çıxıb-çıxmayacağını bilmirəm o qaydanın da o exception da sadəcə 5-ci in embedded questions you can also use biz embedded questionlarda istifadə edə bilərik həmçinin sual sözləri plus infinitive-dən də. Buları buları öyrənirsinizsə siz uh, reduction of non clause, non clauseların reductionunda. Sual sözlərindən sonra to infinitive-in gəlməsini onsuz da belə language backgroundunuzdan da bilərsiz ki, bunlar çox istifadə olunur da. Yəni belə baxanda cümlə sizə tanış gələcək. Let's ask Where to leave, how to speak, how to write, what to do. Biz axı sual sözlərindən sonra to infinitive-dən istifadə edə bilərik. Burda da elə həmin qaydadır. Uh, okay, ha, hə, burada nə deyir? Be careful, do not use the infinitive after if or why. Deyir ki, if-dən, why-dən sonra infinitive verməyin ha. Sual sözlərindən sonra verin, amma if to və ondan sonra why to şəklində istifadə etmək olmaz. 6-cı embedded questions often follow these phrases. Embedded ə, suallar adətən bu ifadələrdən sonra gəlir. Bunlar da artıq bildik biz. I don't know, I would like to know, do you know, can you tell me, I can't remember və s. Could you explain? və example-lardan da görürsüz ki, burada artıq nəqlə cümlə kimi davam etmişik. Yəni noun clause-ların tərkibində olan bir ə, cümlələrdir və nəqli cümlə formasında da davam edir. Embedded questionlar haqqında bu qədər.